Azərbaycan Prezidentinin tapşırığına uyğun olaraq həyata keçirilən əhalini tibbi dispanserizasiyası çərçivəsində Quba rayonunda fevralın 12-sindən indiyədək 37 minə yaxın sakin müayinə olunub. Müayinə olanlardan 37-si stasionar müalicəyə cəlb edilib, 97 nəfər isə Bakı şəhərinin müxtəlif ixtisaslaşdırılmış tibb müəssisələrinə göndərilib. Müayinə nəticəsində onu da qeyd edeyim ki, sosial və epidemioloji əhəmiyyət kəsb edən bəzi xəstəliklər aşkar olunubdur. Bunlardan məsələn hepatit B və C virus hepatitlərini göstərə bilərik, vərəm xəstələrini göstərə bilərik ki, onlar da aşkar olunub, hansı ki, o şəxslərin bu xəstəlik barədə yəni bilmirdilər xəstə olduqlarını, yəni müayinə zamanı aşkar olunub və onlara məlumat verilib ki, yəni bunlarda belə bir xəstəlik var və müayinə demək olar ki, vaxtında gecikmiş forma olmadan müayinəyə cəlb olunublar və müalicəsi təşkil olunubdur. Ürəyimdə bir azca narahatçılığım var idi, kardioloq İradə xanımın qəbulunda oldum, müayinədən keçdim, kardioqram alındım. Məlum oldu ki, arteriyyələr təzyiqin bir qədər yüksəkdir. Dərman müalicəsi yazdılar, çox sağ olsun. Bununla yanaşı kəndlərdə yaşayan sakinləri müayinə etmək üçün 13 səyyar həkim briqadası da yaradılıb. Mayın 12-sinə də davam edəcək tibbi müayinələrə rayonun bütün sakinlərinin cəlb olunması nəzərdə tutulur. Xanım Nağıyıva, İlham Yusifli, Nail Babayev, Azərtac, Quba.